Ötesi diyor bu. Hala gelse burada dayanacak. Bizim kendi girmek için birinci cehdimiz alınmadı. Ona göre ki karşıda ermeni taraf çok ciddi şekilde ateş tutur. Ona göre de polisin ve her bir polisin demeli talebiyle biz bizi buraya getiren maşını geri göndermeye mecbur olduk. Ama çekiliş grubumuz burada kaldı ve giden prosesleri de lent almakta devam ediyor. Не попало тебя? Нет, нет. Надо все нормально. Осколки падают. Чего? Давай, вообще долбодолок. Вообще долбодолок. Ну, вы уже Azərbaycanın bir tərəfli qaydada elan edilən atəşkəsə baxmayaraq erməni silahlı qüvvələri dinc insanları yaşadığı məhəlləri, qəsəbələri, kəndləri bombalamaqda davam edirlər. Biz indi Tapqara qoyunlu kəndindəyik və bu kənddə deməli bizim olduğumuz bu evin sakinlərinin yaşadığı deməli binanın hansı vəziyyətə düşdüyünü siz özünüz görürsünüz. Gerçek teknik olarak bırakıp yani mümkündür. Yani kendimden çıkmıyor. Tekşe Tural'ın ehval rüyası değil bu. Bu umumiyetle bu cemaatin yani umumi ortak ehval rüyasıdır. Biz birinci adam değil Tural'la görüşmüşüz. Yani burada adamlarla danışırız. Hamısının sohbetini böyle başa düşürük diyorlar. Çünkü bu adi bir haldı. Eksine son zamanlar baş veren hadiselere onlar müeyyem yanada daha rahat olmaya yanaşırlar. Çünkü bu evveler daha bir sohbet götürenden sonra xüsusilə o yüksəkləri ki, haradan ki dinc insanlar yaşadığı bu ərazilər atışə məruz qalırdılar, xeyli azalıb belə hadisədə. Ara sıra atışma səsləri gəlsə də bu insanlar üçün adi həyat tərzini şey. Biz indi ön cəbhədəyik, LAP deməli döyüş hərəkətlərinin fəal getdiyi ərazidə Azərbaycan əskərlərinin erməni silahlı qüvvələrinin hücumlarının qarşısını almaq üçün göstərdiyi fədakarlıqları sizə təqdim etmək üçün gəlmişik bura və ANS bu dəqiqələrdə baş verənləri sizə çatdıracaq. Yəni Azərbaycan əskərlərinin hər biri bugün öz postundadır, döyüş hazırlığındadır, ruh yüksəliyindədir və siz özünüz də bu saat onların müsahibələrində yəqin ki, bunu şahidi olacaqsınız. Birinci Pulamət Man Komandir, Müddətdar Xərqi Hərbi Xidmət Qurusu, Kiçin Savşallah Erdivanar. Anar, vəziyyət necədir, işlər necədir, yəni döyüşlər? Döyüşlər hal-hazırda yaxşı gedir, düşməni səhər-səhər, yəni tərpar xarakterli atəş açıldı, dərhal qarşısı alındı. Yəni hal-hazırda itkiləri hədsiz dərəcədə çoxdur. Sən bizə göstərə bilərsən mi ki, düşmənin mövqələrini, amma ehtiyatlı oldu, yəni? Bəli, göstərə bilərəm. Hal-hazırda ki, gördüyümüz qarşıdakı kənd, Şotlandlı kəndidir. Şotlandlı kəndinin sol tərəfi, deməli, görünür arı postudur, arı postun sağındakı təkər postudur və kəşfiyyat postudur. Yəni, hal-hazırda atəş açılan yerlər oradan idi, cavab atəşlə atəşə susturuldu. Deməli, saat neçədən başlamışlar o atəş açmağa? Başlayan, deməli, açma başlamış saat 11:00-dan. Nə vaxt susturuldu? Saat 13:00-dır, yəni ki, atışma getdi, cavab atəşlə atəşə susturuldu. Qarşı tərəfi itki verdiyi barədə məlumatımız var? Var, bəli. İtki çox veriblər. Artıriyyə zərbələrindən itkini çox veriblər.
Özün hardansan? Hansı rayonansan? Özüm Tərtərayon. Bəlkə qohum əqrəbiyyə dostla danışsa zalan vermək istəyirsən. Xeyr. Sağ olsun. Evlərikilərə bir salam göndər. Hamıya salamlar. Ora bax. Hamıya salamlar. Dostların var, istədiyin? Dostların, istədiyin, sevgilin, nə bilim, nişanlın. Hamısına salamlar. Utanırsan nədir? Aydındır. Təşəkkürüm, çox sağ ol. Öncə və təşəkkür işlərimiz davam edir. Biraz bundan qabaq döyüşdən çıxmış Azərbaycan əskərlərinin yanındayıq və onların döyüş təəssüratları ilə yanaşı, ümumiyyətlə, bugünkü ovqatları barədə də soruşmaq istəyirəm. Uşaqlar, necə sizinə var, nə yox? Sağ ol. Elə birinci sizdən başlayaq. Necə keçdi döyüş? Çox yaxşı. Çox razıyıq. Bir əllədi, getdi. Bir əllədi. Getdi qabağa. Nə vaxt başladı atışma, nə vaxt? Gecə vaxtı. Gecə vaxtı. Bəli, gecə vaxtı başladı. İrəlilədik öz qüvvəmizlə, irəlilədik öz gücümüzlə. Əhvalıya necədir, Nasirəyini necədir? Ağlan, getdik, döyüşdük, düşmən canının qüvvəsi məhv elədik. Döyüşdən indi sıxmışı fəhr eləm ki, mən məhz erməni üzbəzə durub döyüşürəm. Və əskər yoldaşlarımın sinə durub döyüşürəm. İtkilərimiz olmadı? Xeyr, sağ olun, sağ olun. Şükür Allah. Sizin adınız? Dostun kimdir sənin? Bu düşərgədə ən böyük dostun kimdir? Əskər yoldaşlarımdır, burdan. Məsələn, kimdir adını çəkdən, özünü göstər, kimdir dostun? Əskər Zeynalov. Aha, əlimi qalxı Zeynalov. Başqa kimdir dostun? Hüseyin Əvənnurdur. Əskər Zeynalov. Əlimi qalxı. Əcdahasən. Yaxşı, məsələn, sən evdə dostların var evdə? Var. Kim qalıb evdə dostlardan? Hamısı. Məsələn, adını çəkdi, Adım var, məsələn, Muraddır. Məktəbdə oxumusan, yoxsa uşaq baxçasında? Xeyr, xeyr, məktəbdə. Qohuma, dosta, qardaşa, kiməsə salam vermək, salam göndərmək? Kimə salam göndərmək istəyirsin sən? Evdəkilərin hamısına, dosta, qohuma. Evdəkilərin hamısına salam göndərirəm. Özlərinə müayət eləsinlər, qorxmasınlar ki, biz arxalarında möhkəm durmuşuq. Komandir, özünüzü bir təqdim eləyin. Mən post böyüyüb Gizir Məhmədov. İstimət. Bütün məntiqlə siz gərək, heç olmasa evli olasınız. Xeyr, subaya. Neçə yaşınız var? 23. Maşallah. Belə 23 yaşında komandir belə hər adam olmuyor. Necədir, razısınız uşaqlardan? Şuralar, rahat ol. Döyüşdə özləri necə göstərdilər? Döyüşdə çox məqubat bizdədir. Yox, sizin uşaqlarınız döyüşdə necə göstərdilər? Yaxşı şükür, hamısı bacarır, döyüşür. 19 yaşında, siz 24 səhv edirəm. Neçə yaşın var sənə məsələn? 24. Adı nədir? Emin, müdətənin xidmətçi. Nə vaxt xidmət etsin burada? İkinci ildə. İkinci ildə? Bəli. Bu döyüşdə iştirak elədiniz? Bəli, bəli. Dünən axşam iştirak elədi. Səhərə qədər döyüşdü. Düşmənin məhv elədi. Forma haqqında danış. Mən görürəm, formanın üstündə müxtəlif şeylər var. Nəyə kömək edir o şeylər? O yuxarıdakı o fişəng gizləsən? Fişəng, bəli. Bu gecə əgər basqın həyəcan olursa, fişəng atırıq, xəbər edir ki, bizə kömək gəlsin. Ondan başqa da yaqın rasiyamız var. Bəli, bəli. Rasiyayla nə əlaqə saxlayırıq bir-birimizə. Evdəkilərə salam demək istəyirsən? Anama, atma, bacıma. Papanın adı, bacının adı. Anamın adı, atamın adı Şirin, anamın adı Kifayət, bacının adı Nərmin. Bütün qonşulara, qohumlara, tərtərlərin hamısından salam göndərəm, deyirəm arxeyin olsunlar. Mən buradayam, döyüşəcəyik. Onları hər zaman qoruyacaq burada. Çox sağ ol. Döyüşsüz belə də danışaq. Başqası kimdir? Gəl bu qardaşınızı danışaq bir dənə. Gəl bu qardaşınızı. Sən deyəsən, hamıdan boyda balacaqsın. Əskər Vəliyev. Gecə döyüşdük. Sağ salama çıxdı şükür Allah döyüşdən. İnşallah Qarabağda bayrağımızı qaldıracaq. Qarabağdasan da artıq. Bəli, yəni geyiləcəyik. Xankəndidə. Xankəndidə, yadda, Şuşada, yadda hamısında torpaqlarımızı alıb oturacaq. Bayrağımızı qaldıracaq. Neçə yaşın var sən? Mənim 18 yaşım var. Qorxmursan? Xeyr. Müəllimlərimə hamısına salam göndərirəm. Hamısına, yəni iki qoyana da, beş qoyana da sağ olsunlar. Buradan salamlarımı göndərirəm. Evdəkilərə salamlarımı göndərirəm. Atama, anama, bacıma. Hamı da ailəsi də gözləyir, başqası da gözləyir. Mənim gözənlərimə salamlarımı çatdırıram. Fikirləşməsinlər ki, biz bura çətindir, biz burada rahatdır. Çox rahatdır. İnşallah qarşıda gördüyümüz torpaqlarda inşallah tapdıyıb keçərik qabaqda. Gidib bayrağımızı sancarıq, qabaqda dayanarıq. Öz itkin verdiyimiz torpaqlarımızı alarıq. Sən mənə bir dənə sualıma cavab versən, bayrağı sancmağı sən istəyirsən ki, sən sancasın, yoxsa komandirin?
Mən istəyirəm hamımız bir dənədə. Hamı bir dənədə. Bayraq bir dənədir. Komandirimiz sancacaq. Mən sancacam, fərqi yoxdur. Hamı burada kim var hamısı sancacaq. Yəni, hamısı sağ salamat gedəcək. Alaq torpaqlarımızı sağ salamat qayıdaq öz vətənimizə, öz elimizə. Necə gedir işlər? Nə var deyir? Salamatlıqdır, şükür Allah. Çətin deyil? Xeyr, xeyr. Biraz belə baxıram potuş motuş sancacaq. Çətin deyil sən? Xeyr, xeyr. Dalda qalmırsan uşaqlar? Xeyr, xeyr, necə lazımdır qaçırıq. Mamaya papaya